Şafa buradan demeli. Bak bu meşə görürsən də Sultan Əminin evinin dalıdır. Bak bu meşənin buranın araçların aralı yaralıya çıxdıq. Çıxdıq gəldik gəldik. Bak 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 buradan. Daha doğrusu əvvəldən çəkənmədim əylə əylə keçirdik. Bu da Quvad Əmirlinin evi. Bak Quvad Əmirlinin evi. Bak bak bulaq buradadır. Buradan görə keçə bilərik. Ancaq meşənin içində çıxdıq. Buradan bak sizin evin. Ev bu. Hə burada. Bak çəkmək olmur, geçmək olmur. Baxın. Vəziyyət elədir ki, buradan keçmək olmur. Yani qoca. Ha? Görsünlər ki, ha. Ha, sən Allah baxın görün nə hündürlükdədir. Bax burada ot mümkün deyil. Allah görək bax buradan nuru məndən incimişdi. İnciməsin, yəni girə bilmirik. Bax vallahi girmək olmur. Keçən dəfə gizlişən çox idi. Elə indi də var, ey. Yəni keçən dəfə çox dalı idi. Çox dalı. İndi biraz ha. Böyük deyin, soluq deyin, bax. Bir uzundur. Kölçosdan adlamaq olmur. Ay bunu yığır sonra ki. Ay bunu yığır sonra ki. Ay valla buraya bak. Pusakla gəl sürer. Keçen bir şey sevdi. Yalandan danışma da. Görək buradan kesə bildik.